Həftəmizin lider iştirakçısı Aytac Quliyeva. Bu bizim kızımız Zaqatala'dan gəlir. Gözəl Zaqatalamız. Oradan gəlir bizim verişimizə. Və iştirakçıları, buna da qohumları, nə bilim, Zaqatalılar buna çox dəstək olur. Artıq 2 həftədir bizim yarışmamızın lider iştirakçıdır. Liderlikdə də qal. Belə davam etsələr, sən gəlib finala çıxarsan. Yaxşı qızım, buyur. Yaşa Azərbaycan. Həmişə səni min yaşa. Sağ ol qızım. Çox sağ ol. Sözləri Zivər xanım Ağayevanındır. Yəni yadında saxlayasam onu. Yaxşı. Musiqisi kimindir bəs? Rauf Məmmədov. Elə bir yaxşı kişinin də. Ona bir sənə deyirlər. Eşit mənəm, bil mənəm, tanı mənəm, gör mənəm. Rauf Məmmədov. İncə sənət xadimi demək olar. İncə sənət xadimi. Dəyərli insan. Öpürəm Rauf müəllim. Uğurlar sənə qızım. Bax belə. Həmişə belə mahnılar oxuyun. Hər zaman Azərbaycanımıza. Müəllim səhnədə yaraşır. Uğurlar arzulayıram. Orada biz baxdıq, orada bir boğaz elədi. Biz onu eləməyən də. Bilirsən ki, yox da bunda bir şey. Amma uşaq nəsə belə bir şey elədi. Qızım Allah sənə can sağlığı versin. Yolun açıq olsun. Üzərində çox işlə. İstəyirsən ki, özü eşidəsən. Bax əlib qoy belə. Özün oxu yenə. Özün biləcəksən nəyə səhv oxuyursan. Oldu qızım. Raziyə xanım, bir jurnalist kimi yazmaq olar belə istedadlarda? Bəli, bəli. Səs gözəl, mükəmməl. Və o səsin də imkanları var ki,
daha yüksek mahnılar, daha güzel Azerbaycan'ın güzel mahnıları, mahnı da güzel, sözler de güzel. Yazabilirsiniz deyirəm. Bəli, bəli, dəstək olaram, mənim gözüm üstə. Baxın da, bax, bizim baxım iştirakçılardan, məsələn, bu gözəl qızımız, gözəl, bax, necə gözəl, səhnə yaraşır, geyimi, keçimi. Yəni, Azərbaycanın bir mələyi, bəli. Bəli, yəni, biz də deyəcəkdir, bunlardan da arada bir insanın bir vicdan bəli. Deyilən var, ha. Ondan yazanda, bunlar da bir baxıb deyir ki, mənə təmannasız Raziya xanım, sağ olsun ki, bizi işlandırdı. Bunlar bizim nəyimizdir? Gələcəyimizdir, ha. Bəli. Düz demirəm, gələcək bunların əlindədir. Uğurlar.